Şuşada II Dünya Müharibəsində qələbənin 76-cı il dönümü qeyd olundu. II Dünya Müharibəsində misilsiz qəhrəmanlıqlar göstərən, xalqımızın icad oğullarının əziz xatirəsi 1 dəqiqəlik sükutla yad edildi. Dövlət himni ifa olundu. Tədbirdə faşizm üzərində qələbənin qazanılmasında Azərbaycan xalqının müstəsna xidmətlərindən, Azərbaycanın milli atıcı diviziyalarının tarixi və şanlı döyüş yolu barədə ətraflı məlumat verildi.